Bismillahirrahmanirrahim. Assalamu alaykum ve rahmetullah. Allah Kur'an-ı Kerim'də bir çox yerlərdə insanları düşünməyə, təfəkkür etməyə dəvət edibdir və bizim dinimizin ən birinci göstərişi budur ki, insan gərək öz xaliqini tanısın, öz Rəbbini tanısın. Və başqa ayələrdə isə buyurubdur ki, yerdə göydə hər nə varsa da hamısı Allahın nişanəsidir. Və əgər bir insan bir balaca düşünsə, təfəkkür etsə, bu nişanələrə baxmaqla Allahını tanıya bilər. Quran buyurur ki, İnna fi zalika la'ayatan liqawmi ya'qilun. Düşünən qövm üçün Allahın nişanələri vardır. Biz Allahı bu cürlə tanıya bilərik ki, maddə aləmdə ki yaşayırıq, maddi gözlərimizlə baxıb Allahın bu feillərini müşahidə etməklə Allahı tanıya bilərik. Allahın hikmət, elm və qüdrət sifətlərinə şahid ola bilərik. Lakin bu xilqət müşahidəsindən əlavə Allah bir şeyə də bizi dəvət edir. Əslən, bizim dinimiz öz-özlüyündə üç məfhumla ibarətdir. Yəni, yerdə qalan hər nə varsa da bu üç məfhumun başında dövr eləyir. Bu, bunlardan birincisi insanın əqidəsidir, inancıdır ki, bir insan nəyə inanır, nəyə istiş edir. İkincisi insanın əməlləridir, şəriətidir və üçüncüsü də insanın ruhi keyfiyyətidir. Yəni buna deyirlər əxlaq. Əxlaq öz-özlüyündə xəlq və xulq sözündən ibarətdir. Xəlq ona deyirlər ki, insan bir şeyi öz gözünlə görür, yəni maddi aləmdən gedir, maddi gözlərdən gedir burada söhbət. Məsələn, insan bir ağaca baxır və o ağacda Allahın bir nişanəsini görür. Və yaxud başqa insanlara baxır, başqa insanlarda yenə də Allahın nişanəsini görür. Quran-ı Kerim yalnız insanları və təbiyyəti Allahın nişanəsi kimi göstərməyibdir. Buyurur ki, وَمِنْ آيَاتِهِ خَلْقُ السَّمَاوَاتِ وَالْأَرْضِ Yəni, yer və göylər Allahın nişanələridirlər. Və bir də var ki, xulq. Xulq nədir? İnsan qəlbinin gözündən Allahı görür. Qəlbinin gözündən. Buna deyirlər insanda olan o ruhi keyfiyyət, əxlaq. Məhz bugünkü dərsimiz əxlaq haqqındadır və belə desə əxlaq elminə giriş bir qısa bir müqəddimə olacaq. Gələcək dərslərimizdə inşallah əxlaq haqqında geniş müzakirələr aparacaq inşallah. Əxlaq elmi insana nədən ötürü lazımdır? Bu müqəddimədə istəyərdik, kiçik də olsa bunu açıqlayaq. Əxlaq elmi hansı predmeti nədir? Nəyi müzakirə edir? Əxlaq haqqında Əhl-i Beyt əleyhissalam hansı sözləri deyibdilər, hansı sifarişləri ediblər? Dediyimiz kimi, əxlaq insanın ruhuna, mənəviyyatına aid olan bir elmdir. Əxlaq insanın nəfsini pak edən bir elmdir. Biz yaddan çıxartmamalıyıq ki, Allah pak olanları sevir, Allah təmiz olanlara dəyər verir. İnna Allah yuhibbul mutatəhhirin, Allah həqiqətən pak və pakisi olanları sevir. Məcər mümkündürmü ki, bir insan inancı olsun, Allaha iman gətirsin, onun kitabına, peyğəmbərinə və imamına iman gətirsin, firuiddinə, yəni namaz, oruc, xüms və zəkat kimi vacibatlara riayət etsin, lakin əxlaqı yaddan çıxarsın. Bu üç məfhum insanla birləşəndə insan möminlik, müttəqilik məqamına gedib yetişir. Mümkün deyil ki, bir insan həm namaz qılsın, həm inancı, həqiqi o tohid, Qur'an-ı Kerim inancında olsun, lakin əxlaqı da yaddan çıxarsın. Bu naqis bir iman olar. Amma Allah bizdən kamil bir iman tələb edir. Əxlaq bizləri rəzil sifətlərdən uzaqlaşdırır. Qala İmam Əmirül Müminin əleyhissalam əvvid nəfsikə cəmilən. İmam Həzrət Əli əleyhissalam buyurur ki, nəfsinizi gözəl işlərə adət verin, yəni gözəl əxlağa adət verin. Və təbii ki, hər bir elm öz-özlüyündə nəzəri elmə və əməli elmə. Məsələn, əxlaq nəzəri əxlaqdır və əməli əxlaq bu iki təsnifata bölünür. Məsələn, insan zehnində düşünür hansısa bir gözəl işləri. Məsələn, bağışlamaq kimi, əhdə vəfa etmək kimi, fədakarlıq kimi. Bu nəzəridir, insan zehnində düşünür. Lakin bunu sonra əməlinə çevriləndə bu olur ki, əməli əxlaq olur. Bir çox insanlarda problem burdadır. Bəzən biz əxlaqla
əxlaqi əməllə və təbii əməli səhv salırıq. Məsələn, təbii əməl nədir? Bəzən baxırıq ki, bir insanlar hansısa bir işi görürlər və biz elə zənn edirik ki, bu insan əxlaqı bir əməli həyata keçirir və bu insan əxlaqlıdır. Lakin əxlaq daha bir böyük bir sahəsi var. Məsələn, insan gecə yatır, səhər durur, ailəsinə ruzi qazanır, yəni təbii bir həyatı yaşayır. Bu, demək olmaz ki, əxlaqdandır. Bu, zaten hamının ələ gətirdiyi bir şeydir. Lakin, baxmaq lazımdır ki, bir insan xüsusi bir əmələ yiyələnibdir. Məsələn, hər kəs bağışlaya bilmir. Məsələn, pislik qarşısında bağışlaya bilmir. Əcəb bir nəfər insan bağışlaya bilirsə də, bu, həqiqətən əxlaqi əməldir. Və yaxud əhdə vəfa etmək, hər kəs əhdinə vəfa edə bilmir. Əgər bir nəfər bunu edirsə də, həqiqətən əxlaqi əməldir və o əxlaqa yiyələnibdir. Və həmçinin əxlaq, əməli əxlaq üç yerə bölünür. Bir, insanın fərdi əxlaqıdır. İki, ictimai əxlaqdır. Üç, ilahi əxlaqdır. Qısa olaraq müqəddimə inşallah verim. Fərdi əxlaq insanın özünün fərd olaraq özünə aid olan məsələlərdir. Misal üçün, bir insan qarınquludur, çox yemək yeyəndir. Üz istəyirəm, yeməyə şəhvəti var bu insanın. Bu, onun fərdi əxlaqıdır. Gərək onun üzərində çalışsın. Və yaxud Allahla rabitəsi çox zəifdir. Nəzərə almır Allahla rabitəsini. Bu, insanın fərdi əxlaqıdır. İkinci əxlaq, dediyimiz kimi, ictimai məsələlərə aiddir. İnsanların, məsələn, möminlərin, müsəlmanların işlərinlə maraqlanmaq, onlara yardım etmək kimi. Haqqın nasa riayət etmək kimi, məsələn, insanların xidmətində durmaq kimi. Bu, ictimai bir məsələlərdir. Üçüncü əxlaqın əməli bu, ilahi əxlaqdır. Burada bəndə ilə Allahın arasındakı rabitədən gedir söhbət. Məsələn, insana namaz qılmaq vacibdir. Gündəlik 5 namaz qılmaq vacibdir. Əgər bir insan gündəlik 5 namazını qılırsa da, bu, deməzlər ki, bu insan əxlaqdan edir. Bəlkə də deyərlər ki, bu insan şəri baxımdan firuiddinə əməl edir. Lakin vacib olmayan gecə namazına durur qılırsa da, bu insana deyərlər ki, ilahi əxlaqdan irəli gəlir. Və yaxud başqa bir misal, Ramazan ayında bir ay ki, insanlara oruc tutmaq vacibdir. Əgər bir nəfər Ramazan ayında orucunu tutursa da, buna deməzlər ki, ilahi əxlaqdan bu irəli gəlir. Buna deyərlər ki, şəriət bunu bu cürünə təyin edibdir, yəni Allah təyin edibdir və bu insan Ramazan ayında oruc tutur. Lakin başqa aylarda ki, oruc vacib deyil, başqa aylarda da bu insan daima orucludur, hədislərdə gələn sözdür bu. Bu insana deyərlər ki, bu ilahi əxlaq sahibidir. Və bu hamısı fərdi əxlaqdan ilahi əxlaqa kimi hamısı mərhələlərlə keçir. İnsan birinci özünü tərbiyə edir, fərdi əxlaqına riayət edir. Ondan sonra ictimai məsələlərlə məşğul olur, ictimai əxlaqa riayət edir. Məsələn, əmr-i bi məruf, nəhyi əz münkər insanları yaxşılığa daima dəvət edir, pisliklərdən çəkinir və bu yolda mübarizə aparır və üçüncü artıq gəlir hansı mərhələ? İlahi əxlaq. Eyni halda əxlaq öz-özlüyündə bir ibadətdir. İmam Hüseyn əleyhissalam buyurur ki, Əl-xulqu həsənu ibadətun, əxlaq gözəl bir ibadətdir. Həzrəti Əli əleyhissalam buyurur ki, Əleykum bi məkarimul əxlaqı fə innəhə rifətü, gözəl əxlaqı, məkarimul əxlaqı riayət edin, o sizin başucalığınızdır. İnşallah bugünkü dərsimiz bura kimi müqəddimə elədik, gələcək dərslərimizdə inşallah əxlaqın başqa qisimlərindən söhbətimiz olacaqdır. Allah sizləri qorusun, Allah İmam-ı Zaman ağanın vücudunu salamat, zuhurunu isə acil etsin inşallah.